Azərbaycan Xalq Parlamentinə seçkilərdə namizəd olmaq istəyirsən, bildirişdə olan məlumatları yazırsan, 1. Adı, 2. Soyadı, 3. Ata adı, 4. Doğulduğu yer və tarix, 5. Təhsili, 6. Partiya mənsubiyyəti, 7. Ailə vəziyyəti, 8. Yaşadığı ölkə, 9. Vətəndaşlığı haqqında, 10. Qısa tərcümə-i hal və fəaliyyət, üstünə də bir fotoşəkil qoyub, WhatsApp vasitəsilə bu nömrələrə göndərirsən. Üstəgəl 4670-776-0303, üstəgəl 49-163-226-88-86. Əgər bütün bunları etdinsə, deməli sən artıq namizədsən. 3 noyabrdan təbliğata başlaya bilərsən. Azərbaycan Xalq Parlamentində xalqın elçisi olmaq istəyirsənsə, əgər sən azad olmaq istəyirsənsə, namizədliyini ver.